Salam, hər kəsi salamlayıram, xoş gəldiniz. Vaxt ayırdığınız üçün hər birinizə minnətdaram. Bugün biz yenə öz təlimlərimizə davam edirik. Bugünkü qonağımız deməyəcəm, çünki bugünkü sizə təlim keçəcək bizim komandamızdan olan ağa babadır. Biz ağa deyirik, onu tanıyanlar da onsuz da elə müraciət edirlər. Ağa bugün sizə praktiki təlim eləyəcək, yönetim mövzusunda bir təlim olacaq. Təlimin müddəti saat o etibarilə qısa ola bilər, ancaq iki hissəyə bölmüşük. Bir dəfəlik yüklənmə çox olmasın deyə iki dərsdən olacaq. İki dərsdən olacaq. Birinci dərs bugün olacaq. Növbəti dərs də gələn həftə bugün olacaq. Ancaq saat yəqin ki, daha fərqli olar. Buyur, söz səndədir. İlk öncə özündən danış istəyirsən. Daha sonra təlimə başla. Təşəkkür edirəm, hamıya salam. Mən adım Ahaba, kompüter elmləri ixtisasını bitirmişəm və universitet vaxtından, elə məktəb vaxtından həmişə oyunlara marağım olub. Və bu səbəbdən də ki, həmişə axtarmışam, araşdırmışam, necə düzəldə bilərəm. Bugünkü mövzu Unity üzərindəndir. Bildiyiniz kimi Unity bir oyun engine-idir, oyun mühərrikidir. Və burada biz oyunlarda shaderlara baxacağıq. Hansı ki, məsələn, shaderları biz kodla da yaza bilərik, amma Unity-də belə bir sistem var ki, özünə məxsus qraf şəklində biz daha az zaman itirərək, daha asan şəkildə onu qura bilərik. Ekranı paylaşım. Okay. Az önce ben yeni bir proje yarattım. Ona göre onun açılmasına biraz zaman gelir. Mesela biz bildiğimiz gibi mesela oyun üzerinde mesela shaderlar, oyundaki materyaller vesaire çok önemlidir. Çünkü vizual görüntünü vesaire yaratmaya bize çok büyük bir imkan yaradır. Lakin mesela təkcə mesela oyun sayesinde değil, mesela sənayenin diğer sahelerinde de biz oyun engine'inden vesaire istifade edə bilərik ve burada da bize Unity'deki shader graflar kömək edə bilər. Mesela ben eyni zamanda çağdaş contemporary rəssamam. Mesela öz sənət işlerimi üzerinden de Unity'deki bu shader graftan çok tez-tez istifade edirəm. Çünkü vizual görüntünü, bu artistik ideyaları vesaire çok muhteşem ve maraqlı bir şekilde düzeltmek olur. Ve bunu kod yazarak eləyəndə daha çok zaman gidiyor bilər. Çünkü onu test eləyəndə baxanda, ama bu hem asandır proses, hem de ki, mesela eğer kod hiç vaxt yazmamışsınızsa siz, bunu öğrenmeye ve bundan başlamak sizin için çok rahat ve asan olabilir. Çok özür istedim. Ben adaptörü okey. İlk önce Unity'den başlayalım. Kısa bir malumat vereyim. Unity.com saytından yükleyebilirsiniz. Pulsuz bir şekilde size imkan verir ki siz onu yükleyip istifade edebilirsiniz. Ben her şeyi lap belə baştan başlayacağım ki, eğer siz misal üçün Unity ile alakanız yoktu veya hiç vaxt kod yazmamışsınızsa buna necə başlayabilirsiniz? Ve düşünürüm ki yani bu çok çetin olmayacak. Belki de onlar hamısı proses vesaire çok çetin görsene gözümüzde, ama aslında öyle değil. Unity'yi yüklədikdən sonra, Unity Hub'ı yüklədikdən sonra Unity Hub'ı açırıq. Install bölməsindən biz istədiyimiz Unity versiyasını yükləyirik. Yüklədikdən sonra proyekt bölməsinə gəlirik. Burada New düyməsinə basaraq yeni bir proyekt yaradırıq. Məsələn, birinci bölmədə proyektimizin adını qoya bilərəm. Məsələn, mən adi test proyekt yazdım. İkinci ise de projektin location'ını. Burada ise bize hansı render pipeline'da oyun düzeltmek istediğimizi bölmedeki seçebiliriz.
2D oyun olacaq, 3D oyun olacaq və yaxud da ki universal render pipeline olacaq. Məsələn, universal render pipeline seçdim, çünki bu mobil oyunlarda, VR-da və s. daha çox da istifadə olunan bir üsuldur render pipeline-dir. Bunu create etdikdən sonra Unity açılır. Okay. Unity-də belə bir pəncərəni görəcək. Sadəcə, əgər siz ilk dəfə başlayırsınızsa, bütün bu prosesdən qorxmayın. Yəni, bunları, bütün düymələri və hər şeyi bilməyinizə ehtiyac yoxdur. Bu hissədə, sol tərəfdəki olan hissədə bizə səhnədəki olan elementlərdir. Yəni, səhnədə hansı kamera var və s. Sol tərəfdəki inspektor bölməsi isə bizə misal üçün həmin kameranın xüsusiyyətlərini göstərir. Həmin kameranın bu hissədə biz kameranın position-ını, yəni yerləşmə koordinatlarını görə bilərik və yaxud da ki fırlanma koordinatlarını və yaxud da ki scale ölçüsü deməkdir, ölçülərini görə bilərik. Aşağı asset bölməsi hissədə isə biz öz oyun elementlərini və s. buraya əlavə edir. Məsələn, 3D modellərimizdə tekstur hissəsidir və s. Və shader qrafdan başlayaq. Əgər bu, hansı ki bu asset bölməsi hissəsində sağ düyməni basdıqda, create bölməsinə gəldikdə, bu qədər biz shader bölməsini görə bilərik. Hansı ki burada bizə unlit, TBR və s. shader qraflar imkanı verir yaratmaq. Əgər sizdə bu bölmə yoxdursa, bunu necə bura əlavə eləmək olar? Yuxarıda Windows bölməsinə basırıq, Package Manager-ı açırıq və bu Package Manager-da istədiyimiz Unity pluginlərini əlavə eləyə bilərik. Məsələn, gözün loading gedir elə ki. Məsələn, biz burada da aşağı eləyərək baxa bilərik. Okay. Nəsə ilişdi. Hə, okey, açıldı. Burada da görə bilək və yaxud da ki, əgər burada biz tapmadıqsa, misal üçün, bölmədə shader qraf yazdıqda gələcək. Məsələn, gördünüz ki, shader qrafı tapdıq. Məsələn, məndə artıq bu update-i yüklənir. Məsələn, mən buradan silə bilərəm aşağıda. Və yaxud da əgər sizdə yoxdursa, siz bunu yükləyə bilərsiniz. Və yaxud da köhnə versiyadırsa, buradan update edə bilərsiniz Package Manager-də. Eləcə də digər Unity plugin-lərini də buradan yükləyə bilərsiniz. Bunu elədikdən sonra nə edirik? Bir shader qraf yaradaq. Necə? İlk öncə mən tövsiyə eləyərəm ki, siz assetdə, misal üçün, özünüzə materiallar və yaxud da shader qraf, tekstur və s. əlavə eləyəndə hamısını bir dənə assetin içində yaratmayın. Çünki sizin proyekt böyüdükdə və yaxud da siz komanda ilə birlikdə işlədikdə, o həmin alətləri və s. elementləri tapmaq sizin üçün çox çətin ola bilər. Çünki qarışıq bir şey ola bilər. Buna görə də bir folder yaradaq, qovluq. Həmin folderi ad verək, misal üçün shaders adı. Məsələn, bundan sonra yaradacağımız shaderları həmin bu folderin içində əlavə eləyək ki, bizə onu sonradan tapmaq asan da olsun. Çünki siz böyük bir proyekt düzəldikdə bu navigasiya sistemi sizin üçün çox rahat ola bilər. Həmin folderi yaratdıqdan sonra sağ düyməni basırıq. Bu asset bölməsi hissəsində. Buradan create düyməsindən bayaq göstərdiyim kimi shader düyməsinə gəlirik və PBR shader yaradırıq. Unlit shader də var. Sadəcə unlit shader-ın fərqi budur ki, orada biz hansı ki smoothness, metallıq, parlaqlıq və s. verə bilmirik. Shader yaratdıqdan sonra ona bir ad verək. Misal, mən sadəcə test yazıram. Çünki biz burada bir eksperimentlər edib test edəcəyik. Bunu yaratdıqdan sonra artıq bizim bir shader qrafımız yarandı. İndi bunu açıb üzərində işləməyə başlayacaq. Məndə bu aşağı hissədə açıldı. Mən bunu adətən niyə eləyirəm? Özümə rahat olsun. Bu səhnədə görürəm nə baş verir. Eyni zamanda burada da işimi görürəm. Lakin biz bunu belə əlavə açıb daha böyükdür. Böyük bir ekranda da görə bilərik. Burada yuxarıda test yazılan bu bölmə var ki, bu isə. Bunu daha sonra izah edəcəm. Aşağıda bu gördüyümüz hissə preview hissəsidir. Burada nədir? Biz düzəldəcəyimiz shader-ın nəticəsini görəcəyik. Necə bir şeydir?
PBR Master isə bizim bütün çıxışların ən son toplandığı bir alətdir. Məsələn, buradakı sözləri siz görürsünüz, çox ingiliscədir. Buna görə tövsiyə edirəm ki, ən azından ingilisini bilməsiniz belə bu primitiv sözləri ingilisində Azərbaycan dilində tərcümə edin, özünüz üçün yazın ki, sizə rahat olsun. Çünki bunu Azərbaycan dilində yoxdur. Bu hissədə biz 3-cü hissəni albedo hissəsini görsək, bu ümumilikdə materialın rəngini ifadə edir. Məsələn, biz üzərinə kliklədikdə, rəngi dəyişdikdə görəcəksiniz ki, aşağı hissədə də bu hissədə rəng dəyişir. İstədiyimiz rəng qoya bilərik. Emission bölməsi hissəsində bu Azərbaycan dilində desə parlaqlıq, işıqlandırma, parlaqlıq ifadə edir. Məsələn, bu artıq gördünüz, biz məsələn bunu dəyişdirdikdə, məsələn daha tünd elədikdə, qaraya çaldıqda işıq saçmır, amma yuxarı qaldırdıqda daha işıqlı olur. Məsələn, ağa gətirdikdə tam bir beyaz ağ rəngdə olur. Aşağı hissədə metallıq hissəsidir. Məsələn, bunu artırdıqda görəcəksiniz ki, bunun parlaqlığı artır, metallığı artır. Digər hissə smoothness-dir, parlaqlıq. Bunu da artırdıqda görəcəksiniz ki, üzərinə düşən işıq şüası daha belə parlaq olur. Yəni, sıfır da edə bilərik. Sıfır etdiyidə görürsünüz, qırağındakı işıqlandırma yuxa çıxdı. Digər bölmələrə də gələcək. Alfa da bilirik, transparency-ni bildirir. Şəffaf olub, buradan idarə edə bilərik. İndi keçək shader graph-da olan nodlara. Daha necə biz kompleks shader düzəldə bilərik? Sağ düyməsini basdıqda burada create node var. Element hansı ki yaradacaq. Bu element bölməsindən bizə bir neçə optionlar çıxır. Bizim burada bizdə riyazi hesablamalar var, ondan sonra procedural shape və s. var, rectangle və s. yarada bilərik. Məsələn, siz axtarış deyib, color axtaraq, məsələn, rəng. Okay. Rəng bölməsini biz albedoya gətirdikdə, məsələn, buradan rəngini dəyişə bilərik. Gördünüz? Artıq buradan rəngi idarə edə bilərik. Məsələn, biz istəyirik ki, tutaq ki, bunun yumru dairənin qıraqları işıqlansın. Məsələn, bunu sadə formada necə edə bilərik? Yenidən yaradırıq. Fresnel effekti götürürük. Və bu effekti emission bölməsinə. Biz dedik axı, emission işıqlandırmaya bizə kömək edir. Bunu emission bölməsinə gətirdikdə görəcəyik ki, bunun qıraqlarından işıqlar əmələ gəlir. Okay, gördünüz. Məsələn, bu bizə nədə kömək edə bilər? Məsələn, biz bunun qırağını belə edə bilərik. Bunun rəngini. Okay. Məsələn, oyun cəlmişik. Hansısa bir obyekt seçilibsə, həmin seçiləndə onun qırağından bir işıq yaranır. Və yaxud da ki, bizdə hansısa bir oyunda nəsə bir box var və yaxud da coin var, biz onu yığmalıyıq. Onun qırağına belə bir parlaqlıq verə bilərik ki, o işıldasın, biz də görə bilərik ki, o diqqət cəlb eləsin. Məsələn, mən burada Unity-də görürüz, bu elementi seçdikdə qırağı göy rəngdə xətlənir, göy işıqlanır. Eləcə də bu effektlə də bunu yarada bilərik. Məsələn, tutaq ki, sual verək ki, özümüzə biz bunu necə rəngləndirə bilərik? Məsələn, biz istəyirik ki, bu qırağında ağ rəngi olmasın, məsələn, qırmızı rəngi olsun. Bunun üçün biz color yaradırıq, rəng yaradırıq. Rəng yaratdıqdan sonra bu rəngi bundan birləşdirmək lazımdır. Tutaq ki, biz qırmızı sarı demişdik, məsələn, sarı olsun. Sarı ilə bunu necə sarı edə bilərik? Bunun üçün, misalən, siz əgər sualınız var və bilmirsiniz, tutaq ki, yadınızdan çıxıb, Unity-nin hansı ki documentation hissəsinə gəlib, burada istənilən node haqqında öyrənə bilərsiniz. İstənilən elementi, shader graph-ın elementini burada öyrənməsin. Multiply-a biz baxırıq, multiply nədir? Görə bilərik ki, multiply, məsələn, bunlar hamısı riyazi bir hesablamalardır. Məsələn, multiply odur ki, iki elementi bir-birinə vurur. Məsələn, burada add var, add-ə baxaq.
Mesela ədə baxa bilərik ki, burada iki elementi toplayır. Sadəcə bununla bunu toplayır. Ona görə də biz məsələn bunu bildik, bu informasiyanı öyrəndik. Sonra biz shader qrafı gəlib onu istifadə edə bilərik. Məsələn multiply edək. Yəni bu iki rəngi bir-birinə vursaq biz sarı rəngi əldə edə bilərik. Gördünüz? Bizim artıq bu qraf hissəsi sarı rəngdə oldu. Bunu yenidən emission bölməsinə bağladıq da. Okay. İndi başqa nəyə baxa bilərik? Məsələn, biz bu shader-ı yaratdıq. Məsələn, bunu save eləmək üçün yuxarıda, hansı ki solda ən yuxarı küncdə save as düyməsi var. Bunu basdıqda biz bunu yadda saxlayırıq. Yəni işimizi gördük və biz artıq istəyirik ki, bunu yadda saxlayaq. İndi kiçik bir şey düzəltdik. Məsələn, göy rəngdə belə bir shader. Bunu bu shader-dən necə material yarada bilərik və bunu səhnədəki hər hansı bir obyektə necə biz apply eləyə bilərik, tətbiq eləyə bilərik. Bunun üçün burada olan əsətləri gizlədək. Məsələn, tutaq ki, siz 3D proqramda işləyirsiniz. Məsələn, Blender-də. Blender-də nəsə bir şey yaratdınız. Məsələn, biz burada hazır bir nəsə obyekt seçəcəyik. Məsələn, monkey, meymun var. Məsələn, bu meymunu biz export eləyək Unity-yə. FBX eləyəcəm mən. Məsələn, adını qoyaq. Meymun. Okay, yadda saxladıqdan sonra biz Unity-yə bunu atmaq üçün okay, gəlin belə eləyək. İlk öncə asset bölməsinə gəlirik. Bir dənə bayaq dediyim kimi folder yaradırıq. Hansı ki biz hər şeyi səliqə ilə yığaq ki sonda hər şey bir kaş olmasın. Məsələn, buna adını qoyaq 3D models. Artıq 3D modelimizi bunun için ataq. Bunu necə eləyə bilərik? Sağ düyməni basıb import new asset düyməsinə basaraq bayaqki modelimizi biz bura gördük. Meymun əlavə eləmişik ekrana. Onu bura import edirik. Okay. Import etdikdən sonra biz səhnəyə sadəcə bunu belə drag drop eləyib tutub sadəcə ata bilərik. Məsələn, bunu biz elədik. İndi bayaqki shader-ı buna, bu meymuna necə tətbiq eləyə bilərik? Buna baxaq. Yenidən gəlirik shader bölməsinə. Bunun iki cür üsulu var. Həmin bu yaratdığımız test shader-ın üstünə sağ düyməni basırıq. Və buradan create düyməsindən materialı create eləyəndə avtomatik həmin shader-ı create eləmiş olur. Yeni material. Və yaxud da ki, biz yenə də sağ düyməni basırıq. Create bölməsindən material yaradırıq. Adını, məsələn, test qoyduq mu? Ondan sonra bu materialın inspector bölməsində hissəsinə gəlir. Hansı ki, burada shader yazılıb. Burada bizə müxtəlif shader növləri çıxır. Hansı ki, biz shader qrafını işlədiyimiz üçün shader qrafının üzərinə klikləyirik. Açıldıqdan sonra görsünüz, bizim burada yaratdığımız test shader qrafının adı var. Bunun üzərinə bastıqda görürüz, bizim həmin material bu test shader oldu. Bunu da sadəcə drag drop eləyərək biz meymunun üzərinə ata bilərik. Yəni gördüyünüz kimi bu bayaq yaratdığımız shader-ı artıq Unity-də biz yaratdığımız hər hansı bir 3D model üzərinə tətbiq edə bildik. Okay. İndi keçək daha biraz kompleks eləyək bu məsələni. Necə eləyə bilərik? Məsələn, istəyirik ki, bunun üzərini şahmat damaları kimi eləyək. Məsələn, yenə də create node eləyirik. Məsələn, burada procedural bölməsindən shape bölməsinə gələrək, məsələn, burada müxtəlif həndəsi fiqurları əlavə eləyə bilərik. Və burada hazır, bayaq dediyimiz kimi, şahmat forması var. Məsələn, bunu götürə bilərik. Bu şahmat formasını sadəcə gətirir, albedo hissəsinə əlavə edirik. Hansı ki, rəng əvəzinə bu olsun.
Göz, hansı ki yumruğu daire bu formada oldu. Buradan biz bunun rengini dəyişebiliriz. Bizim tam ağ eləyebiliriz vs. Bayağı ki yaratdığımızın şahmatlaması kimi elədi. İndi bunu yadda saxlasaq və geri gəlsək, görə bilərik ki, bayağı ki yaratdığımız meymun artıq bu formada olub. İndi əgər bizə sual olunur ki, bunu şahmat damarını daha balaca eləyək. Məsələn, bunu necə eləmək olar? Bunun üçün bir neçə üsul var. Burada hazır bizdə bölmə var. Hansı ki biz bunu artıraraq bunu çox formada eləyə bilərik. Və yaxud da ki burada əgər siz misal hansısa bir element texture və s. qoyduqda, məsələn, sizdə belə bir bölmə olmaya bilər. Məsəl üçün, bu zaman biz UV-dən istifadə edə bilərik. Bunun üçün UV bölməsinə gəlib Tiling and Offset elementini seçirik. Bu elementi UV ilə birləşdiririk. Əgər kimsə UV-nin nə olduğunu bilmirsə, təxmini belə deyə bilərəm ki, ən sadə edir. Məsələn, coğrafiya dərsində biz həmişə yer kürəsinin xəritəsini öyrənirdik. Hansı ki, globusun üzərində xəritəni açdıqda onlar həm aşağıdan, həm də yuxarıdan belə tikan kimi zigzag formasında olur. Məsələn, o onun üzərində olan bu hesablama onun UV map-i kimi deyə bilərik. Yəni, üzərindəki xəritəsi kimi başa düşə bilərik, yəni o obyektin. Bunu biz çoxaltdıqda, görürüz, buradan da, misal üçün, 5-5 etdikdə. Yəni, bu formada da biz bu shader graph-da olan bu kubiklərin sayını çoxalda bilərik. Biz save düyməsini yenidək bastıqda və geri qayıtdıqda, aha, görə bilərik ki, bizim yaratdığımız bu meymun artıq daha çox üzərində şahmatlamaları var. İndi, məsələn, belə bir eksperiment eləyək. Tutaq ki, sizdə, məsələn, burada bizdə 2 dənə option var, düzdür? 2 dənə rəng eləməli. Biz istəyirik ki, hər bir damanı fərqli rəng eləyək. Ya da ki, ümumiyyətlə, bizdə belə bir şahmatlaması yoxdur. Hansı ki, belə bir element yoxdur. Biz özümüz yaratmaq istəyirik. Çünki tutaq ki, şahmatlaması elementi var, amma məsələn, bu şahmatı arasındakı, məsələn, qırmızı kublar dördbucaq olmasın, yumru olsun. Məsələn, bunun üçün bu qədər elə bir element yoxdur yaratmaq. Artıq bunu özümüz fikirləşib düşünməliyik ki, biz bunu necə yarada bilərik? Məsələn, bunu necə yarada bilərik? Əgər bu elementdən istifadə etməsək, məsələn, bu bir eksperiment də eləyirik öyrənmək üçün. Shape bölməsinə gəlir. Shape Azərbaycan dilində forma deməkdir. Hansı ki, həndəsi formalar. Biz forma bölməsinə gəldik. Məsələn, biz görə bilərik ki, burada ellipsiv, düzbucaqlı və s. digər formalar var. Məsələn, eyni ilə gəlin şahmatlamasını özümüz başqa formada yaradaq. Bunun üçün biz dördbucaq, bu düzbucaqlını seçdik. Bu düzbucaqlının burada gördüyümüz iki element var. Bu, onun uzunluğu və eni deməkdir. Azərbaycan da en və uzunluqdur. Məsələn, götürüb bunları en və uzunluğu bir etdikdə gördünüz, tam forma alır. Amma biz bu şahmatlaması yaratmaq istədiyimiz üçün biz istəyirik ki, o tam yarı olsun. Okay. Biz bunu elədik. Amma biz görə bilərik ki, şahmatlamasında, məsələn, gəl bunu buradan ayırsaq, görə bilərik ki, həmin bu kvadratlar mərkəzdə deyil, kənarlardadır. Məsələn, bunu biz mərkəzə necə əlavə edə bilərik? Bayaq öyrəndiyimiz alətlə, bayaq nə öyrəndik? Tiling və offset. Bunlar biz bunun ölçünü kənara yaxınlaşdıra bilərik. Bunu UV-yə əlavə edirik. Bunları bir-bir eləyirik ölçüsü. Bunu kənara çəkmək üçün sizcə nə edə bilərik? Məsələn, bu adi kiçik bir hesablamadır. Əgər bunun uzunluğu 0,5-dirsə, tam mərkəzdədirsə, demək ki, bu kənardan bu xəttə qədər olan məsafə 0,5-i 2-yə bölsə, 0-dan 125 olur. Demək ki, biz bunu 0-dan 125 qədər çəksək, o tam kənara gələ bilər. Gördünüz, kənara gəldi. 0,25 əlavə elədik. Tam-tamına biz bunu mərkəzə ən küncə gətirdik.
Amma biz sadəcə bir dənə düyməni yaratdıq. Biz istəyirik ki, misal üçün, bura əlavə edək digərlərində. Bunun üçün nə edə bilərik? Yenə də eyni şeyi sadəcə Ctrl-C və Azərbaycan Ctrl-V elədikdə, Ctrl-C, Ctrl-V, biz bundan ikincisini kopyaladıq. Lakin bu səfər isə biz istəyirik ki, bunu əks tərəfə qoyaq. Əks tərəfə qoymaq üçün sadəcə biz bunu mənfi eləsək, bu sadəcə əks tərəfə gedəcək. Riyaziyyatdan bildiyimiz kimi mənfi əksdir, yəni bu formada. Məsələn, burada daha çox riyazi hesablamalar var. Məsələn, sinus, kosinus və s. Məsələn, bunların növbəti dərslərdə, növbəti gün daha detallı danışacaq. İlk öncə daha belə primitiv hesablamalara baxaq. Məsələn, sadə formada nə yarada bilərik? Daha sonra mürəkkəbləşdirərik məsələləri, example-ları. İkisini yaratdıq. İndi biz bunları neynəməliyik? Biz bunları birləşdirməliyik. Bayaqları qəngi nə ilə birləşdirdik? Multiply. Multiply bildik ki, biz vurmadı. Yəni, iki elementi bir-birinə vurur. Bunu sizcə multiply-nə eləsək, nə alınar? Olar mı, olmaz mı? Gəlin, yoxlayaq. Baxın, biz bununla bunu vurduq da, sıfır aldıq. Heç bir nəticə əldə eləmədik. Niyə? Çünki kompüterdə bunu belə sadə primitiv izah eləsə, bu qara hissələri boş qəbul edir. Yəni, boşluqda heç nə yoxdur. Boşluğu nəyəsə vurduqda, qeyziyyatdan bilirik ki, sıfırı birə vurduqda sıfır edir. Ona görə də bu tamamilə qara bir şey əmələ gəlir, nəsə əmələ gəlmir. Bunun üçün nəyə nəmək lazımdır? Məsələn, qeyziyyatda toplamaq lazımdır. Toplamaq üçün, məsələn, biz yadımızdan çıxıb, ya toplamaq nədir? Gəlirik bu Unity-nin documentation bölməsinə. Burada ədə baxırıq, görürük ki, A və plus B ədə toplama elementidir. Demək ki, ədlə biz bunu eləyə bilərik. Bu səfər sadəcə bu search-də ədə yazırıq, tapdıq mı və bu iki elementi bir-birinə toplayırıq. Topladıqda, biz bu şahmatlamasını artıq əmrə gəlir, yavaş-yavaş əldə eləyirik. Lakin belə bir şey var ki, qara hissələr ki, hələ ki, boşdur. Bunun üçün yenidən biz bunu kopyalayırıq. Kopyaladıqdan sonra artıq bu elementləri daha fərqli istiqamətə qoymaq üçün mənfi eləyirik. Bunu mənfi elədim, bu aşağıdır. Bunu müsbət elədim. Hər tərəfdə biz element yaratdıq. Eyni qaydada yenə də add düyməsini əlavə edirik elementinə. Bu iki elementi bir-birinə rənglədik. Bunu kənara qoyuq. Daha sonra bu ikisini bir-birinə birləşdirmək lazımdır. Bunun üçün yenə də add edirik və bu iki elementi bir-birinə birləşdiririk. Bu zaman tamamilə ağ əmələ gələcək. Çünki bütün rənglər ağdır. İndi bayaq dedik axı, bu nodda ancaq iki rəng var idi. Biz istəyirik ki, hər bir dama bir rəngdə olsun. Bunu necə eləyə bilərik? Bunu eləmək üçün hər bir elementimizin 4 dənə bizdə burada var. Bunları bir-bir rəngləndirək. Rəngləndirmək üçün color əlavə edirik. Məsələn, bunu qırmızı rəng götürürük, tutaq ki. Və yaxud da ki, narıncı. İndi biz bu rəngləri bir-birinə rəngləmək üçün nə eləməliyik? Bayaqları nə eləmişdik? Burada bir-birinə vurmuşduq. Vurma nə idi? Multiply. Multiply ilə biz bu iki elementi bir-birinə rəngləyirik. Artıq bizdə nə əmələ gəldi? Bu qub çəhrə rəngdir. Biz bunu istəsək, başqa rənglərdə də rəngləyə bilərik gördüyümüz kimi. Çəhrə rəngdə rənglədikdən sonra eyni şey kopyalayırıq. Eyni prosesi digərlərinə tətbiq edirik və digərlərində başqa rəng edirik. Məsələn, bir neçə obyekti seçmək üçün Ctrl düyməsini basırıq və bu mausla klikləyərək bir neçə obyekti birlikdə seçirik.
Onu bu formada etdikdən sonra yenidən digərini yaradırıq. Bunu da bu formada rəngləyirik. Artıq rənglədikdən sonra, hansı ki gördük ki, buradan bura xətt gedir, bunları sadəcə dəyişirik. Artıq rənglənmiş formaları bir-birinə qarışdırırıq. Okay, gördüyümüz kimi bizə tam fərqli istədiyimiz rənglərdən əmələ gələn bir element yaratdıq. İndi ən sonda nə nəticə qalıb? Bu yaratdığımız elementi albedo hissəsinə birləşdirərək şeydir o formada rəngləndirmək. Düzdür? Okay. Save düyməsini basırıq. Nəticəmizə baxırıq. Okay, rəngli oldu. İndi belə bir sual əmələ gələ bilər ki, məsələn, biz burada aşağıda görürsünüz, iki dənə material yaratmışıq, amma ikisi də eynidir. Bəs necə edə bilərik ki, məsələn, elementi kopyalamaq üçün Ctrl D-ni basaraq ikincisini yarada bilərik. İkisi də fərqli rənglərdə olsun. Məsələn, bunun üçün biz hər dəfə girib şeydir, axı dəyişmək çox zaman etkisidir. Məsələn, necə edə bilərik ki, bunlar fərqli olsun. Bunun üçün, lap başlıqda dediyim bu test, bizim şeydirin adı yazılan hissəyə gəlirik. Properties. Burada elə bil ki, bu element, istədiyimiz bu elementləri, dəyişənləri biz hara inspector bölməsinə əlavə edə bilərik. Unity-dəki burada. Və inspector bölməsinə shader qrafı girmədən rahatlıqla dəyişə bilərik. Bunu necə edə bilərik? Artıq, məsələn, biz belə bir element yaratmışıqsa, məsələn, burada rəng. Bunu Convert to Property-yə bastıqda bu element artıq burada əmələ gəldiyini görə bilərik. Və yaxud da ki, burada üstə gəl düyməsini basaraq, Color əlavə eləyərək, birbaşa buradan da əlavə eləyə bilərik. Məsələn, bunu səhnəyə əlavə eləməsində drag-drop eləyirik, yəni buradan dartıb bura sürüşdürürük, əmələ gəlir. Bu formada hamısını bura convert etdikdən sonra gördünüz, biz 4 elementi, hansı ancaq rəngləri bura əlavə elədik. Və bundan sonra save düyməsini basırıq, qayıdırıq səhnəmizə, baxaq nə baş verir. Bizim birinci hissə bu material. Gəlin bunun adını dəyişir. Materialın adını dəyişmək üçün sağ düyməni basırıq. Rename olmalıdır. Okey. Buna basırıq. Buna da test 2 adını verir. İki dənə material yaratmışıq, lakin bunların ikisi də eyni formadadır. Biz deyirik ki, bu iki material shader qrafa girmədən, yəni shader qraf bir dənə özəl yaradıb, lakin onlardan çoxlu qollar yaratmaq istəyirik. Artıq gördüyümüz kimi, məsələn, ikinci element də budur. Baxın, biz shader qrafı seçdikdə, burada artıq nəyə görə bilərik? Rənglərin bura əlavə olunduğunu görə bilərik. Məsələn, colorların adlarından gördük. Məsələn, biz bu rəngi dəyişdikdə, gördünüz, ancaq bu tərəfdəkində dəyişdi. Soldakı memundakı rəng dəyişdi, amma digərində dəyişmədi. Çünki digərindəki rəng budur. Bunu da ki, buradan, baxın, rəngi dəyişdikdə, gördünüz, rəng dəyişdi. Bu formada artıq biz üçüncü material yarada bilərik. Bayaq dediyim qaydanı yaradırıq, şeydiri seçirik. Ondan sonra biz bu formada rəngləri rahatlıqla dəyişə bilərik, fərqli edə bilərik. İndi gəlin nəyə baxaq? Hansı ki, biz shader qrafı girmədən sadəcə yaratdığımız yeni materialı burada necə idarə edə bilərik? Hansı ki, tiling hissəsini. Elə bil ki, kubikləri daha-daha çoxaldıq. Bunun üçün nə edirik? Gəlin bu səbəb fərqli edək. Sağ düyməyə basıb buradan yaratmayaq. Üstə gəl düyməsini yaradaq. Bizə bunun üçün bir neçə şey lazımdır. İlk öncə bir dəyər lazımdır. Məsələn, bayaq gördüyümüz kimi tile ölçüsündə nə var idi? 1, 2, 3, 4, biz 5 elədiyicə bunu artırdıq da. Məsələn, onun dəyəri artırmaq üçün bizə vektor 1 lazımdır. Vektor 1 niyə lazımdır? Vektor bildiyimiz kimi
Elə bil ki, vektor 2 var, 3 var. Məsələn, onların dəyişənləri olur. Bizə sadəcə vektor 1 lazım, çünki bizə 1 qiymət lazımdır. Məsələn, siz burada istədiyiniz adları yaza bilərsiniz, hansı ki, sizə uyğun olan başa düşəcəyiniz bir formada. Məsələn, hələ ki, bura 1 yazaq default olaraq. Və bunu bir dənə yaradırıq və bir dənə eyni şeyi hamısını əlavə edirik. Bu zaman təkrarlama olmayacaq. Çünki məsələn baxın gördünüz, təkrarlama olmur çünki bunu sadəcə kənara yığır QCC-yə. Sıfırlamda 3 etdikdə bu daha böyüyür. Okay. İndi biz bunu transparency, məsələn bu bayaqki vektoru eyni zamanda şeyə gətirə bilərik, bu isə. Məsələn, sumuz nəsə əlavə eləyək. Biz istəyirik ki, bir materialda elə bir şey yaradaq ki, materialın sumuz nəsini azaldıb artıraq. Bunun üçün, məsələn, slide ilə bunu eləmək daha rahat olar. Çünki o 0 və 1 aralığında bir dəyər alır. Bu, hansı ki, bu hissəyə yaxınlaşdıqda, burada mod olaraq slider seçə bilərik. Və sliderin dəyərlərini verə bilərim. Yəni, minimum 0 alır, maksimum 1 alır. Bunu etdikdən sonra save düyməsini basırıq. Və materiala qayıtdıqda, biz burada yeni bir sliderin gəldiyini görürük. T başlığı ilə. Biz bunu tamamilə azaldıb, artırdıq da. Məsələn, hal-hazırda səhnədə məsələn, çoxlu reflection olmadığı üçün tam görünməyə bilər, amma rənglərdən siz görə bilərsiniz ki, bunun smoothness-i azalıb artır. Yəni, parlaqlığı görürüz, azalıb artır. Məsələn, bu bizə imkan verir ki, bir dənə shader qraf yaratmaqla, sadəcə bir dənə yaratmaqla, biz 10-15 dənə müxtəlif material yarada bilərik. Sadəcə bunları dəyişərək, rəngləri dəyişərək və s. Eyni qayda ilə, məsələn, biz bunu metallığa əlavə eləyə bilərik və s. Əgər biz bunun transparent olmasını, şəffaf olmasını istəyiriksə, burada yuxarıda belə bir açar işarəsini basırıq. Buradan bunun surface-ini transparent seçirik. Transparent seçdikdə artıq bu transparent olmağa meyilli olacaq. Transparency-ni də bundan azaldıb artıra bilər. Hələ ki, bir formadadır. Bir əfələ deyirəm, məsələn, bunu basırıq buradakı açar işarəsini master elementdə. Və buradan da surface-dən transparent seçirik. Transparent seçdikdən sonra biz bayaqki yaratdığımız TRF-in nodu, elementi, biz alfaya birləşdiririk. Alfaya birləşdirdik, save etdik. Artıq görə bilərik ki, bizim bu ikinci memon şəffaf olub. Biz bunu artıq da 1 etdik. Məsələn, alfada 0 və 1 aralığında qiymət alır.
tam sıfır elektrikte yoxa çıxır. Məsələn, siz oyunda elə bir element yarada bilərsiniz ki, misal üçün, əvvəl var idi, tak ki, siz onu nəsə ona toxunduqsa və yaxud da götürdüksə, o get-gedə, məsələn, birdən-birə yoxa çıxmır, amma get-gedə yavaş-yavaş-yavaş yoxa çıxır. Məsələn, biz növbəti gün bunu kodla necə idarə edə bilərik? Hansı ki, rənglərə əllə yox, kodla dəyişir. Məsəl üçün, adamdır, player-dir, gedir. Məsələn, monkey-in yanına gələn kimi, məsələn, monkey get-gedə şəffaf olur. Uzaqlaşanda təzdən rəngi özünə gəlir. Məsələn, bunları necə edə bilərik? Məsələn, bunu C#-da yazacaq. Bunu artıq növbəti gün edəcək. Daha kompleks bir şey. Ondan sonra mən kiçik olaraq bir dinamik element istəyirəm sizə göstərim. Biz məsələn bunu necə hərəkətdə eləyə bilərik? Biz növbəti dərs dinamik məsələsinə daha çox fokuslanacağıq. Bizim elementləri necə hərəkətləndirə bilərik? Bizim dəniz necə yarada bilərik? Və yaxud da ot yaratdıqsa o necə küləyə əsə bilər, tərpənə bilər? Məsələn, bunların hamısını shader graph-ın eləmək olar. Dalğaları yaratmaq olar, köpükləri yaratmaq olar. Məsəl üçün, qayaya gəlir, çırpılır, köpük əmələ gəlir. Məsələn, bunların hamısını shader graph-la eləmək olur. Kiçik bir nümunə göstərək. Time adlanan bir hissə var. Time yaratmaq. Tile and offset, bayaq biz bunu öyrəndik, artıq bilirik nədir. Bunu UV-yə birləşdirik. Və biz, burada biz bunu fırlatdıq da, görə bilərik ki, bu hərəkət edir. Burada bizdə nə var? Məsələn, since time-ı bura əlavə edədikdə, since, gedib gəlir. Bunun səbəbi nədir? Məsələn, reziyyatdan bildiyimiz kimi, məsələn, sinus və yaxud da kosinus da 0 və 1 aralığında qiymət alır. Yəni, onun qrafiki azalır, çoxalır, azalır, çoxalır. Bu səbəbdən də bu, hansı ki bu element, yuxarı gedir, gəlir. Çünki qiymət azalır, artır, azalır, artır. Məsələn, buradan şəkildən də görə bilərik ki, vaxtına qayıtsaq. Şəkildən də görə bilərik ki, məsələn, qiymət azalır, artır, azalır, artır. Buna görə də biz bu. Amma istəsək ki, tutaq ki, azalmasın, sadəcə davam eləsin getməyə. Bunun üçün time-ı sadəcə qoyacaq. Yəni, zaman get-gedə artır. Bu da get-gedə aşağı düşür. Çünki qiymət get-gedə artır. Məsələn, bizdə belə bir sual yaranır. Məsələn, bunun sürətini necə azalda bilərik? Məsələn, özünüz də düşünsəz, tapa bilərsiniz. Çünki bugün öyrəndiklərimiz onu eləməyə kifayət edir. Necə? Nə eləyə bilər? Məsələn, bunu, məsələn, reziyyatda tax ki, dəyişən qiymətini azaltmaq üçün nə eləyə bilərik? Onu ya 0.10-da 1, 0.10-luqlara vurmaq, ya da ki, hansısa bir ədədlərə bölməklə eləyə bilərik. Məsəl üçün, biz bölmək bu elementi əlavə eləməmişdik, amma vurma eləmişdik. Vurma nə idi? Multiply. Biz bu iki elementi vurmaq üçün bir-birinə. Birinci A elementidir. Biz buna nəyə vura bilərik? Sürət zəifləsin deyənə. Təbii ki, daha aşağı qiymətə. Nəyə? 0-dan, misal üçün, 3-ə. 0-dan 3-ə biz bunu vursaq, bu daha zəif gedər. Baxın, test edəyək görün. Baxın, gördünüz, hərəkət daha zəiflədi. Məsələn, biz 0.10-da 3-ə yox, 0.10-da 1 eləsə daha da zəif olar. Baxın, artıq hərəkət daha çox zəif gedir. Bayaqki kimi, misal üçün, bir nod əlavə yaradırıq. Buna, misal üçün, speed deyək və yaxud da ki, surət. Həmin bu speedi gətirək buna birləşdirək, time-a. Və save edək qrafımızı. Hal-hazırda nə görürük? Görürük ki, bu hərəkət eləmir. Niyə hərəkət eləmir? Çünki bizdə burada sıfırdır. Hal-hazırda proses işləyir. Lakin nəticə əmələ gəlmir. Niyə? Çünki biz axı dedik, biz multiply vurmadı. Onu sıfıra vurur. Sıfıra da vurma bildiyimizdə nəticə sıfır verir. Sıfır olduğu üçün də
Burada heç bir hərəkət əmələ gəlmir. Amma biz bunu 0.1 etdikdə, baxın, hərəkət əmələ gəldi. Gördünüz? Məsələn, bunu 0.3 etdikdə, baxın, daha sürətli gedir. Və yaxud da 0.4 edək. Gördünüz? Və şəffaflığını azaldaq. Məsələn, fərqinə baxsanız, artıq biz eyni qrafla iki fərqli bir şey yaratmışıq. Görürsünüz? Sadəcə ikisi də eyni qrafdır. Bir dənə sadəcə elə bir baza yaratdıq, bir dənə və ondan çoxlu-çoxlu şaxələrdən fərqli şeylər yarada bilərik. Məsələn, digərinin məsələn, sürətini daha çox artıra bilərik. Baxın, 11 oldu. Daha fərqli bir hərəkət edir ki, oldu. Məncə, sadə olaraq bizim bugün danışdıqlarımız hamısı primitiv və kiçik bir şeylərdir, yəni başa düşüləndir. Məsələn, siz özünüz evdə praktika eləyə bilərsiniz, məsələn, bunlarla. Məsələn, bunu özünüz də gördüyünüz kimi Unity-ni kompleks bilməyimizə ehtiyac yoxdur, sadəcə şirkət qurmaqda bilməyimiz kifayət eləyə bilər. Və yaxud da ki, proqramlaşdırma heç bilməsəz belə, gördüyünüz kimi sadəcə kiçik bir riyazi elementlər bilərək, yəni kiçik bir hesablama toplumu biz bunu yarada bildik. Sadəcə buna bir alqoritm qurmaqdır. Məsələn, gördünüz, biz bunu, hansı ki bu şahmatlamasını özümüz əllə də yaratdıq fərqli formada. Təbii ki, yəni biz bu şahmatlamasını daha fərqli eləyə bilərik. Kubik əvəzində, məsəl üçün, yumruqlar eləyə bilərik istədiyimiz. Yəni, ağlımızda nə varsa, nə forma varsa, vizual görüntü varsa, biz şeydirlə onu eləyə bilərik. Hətta buna C# kod və s. əlavə etdikdə də daha möhtəşəm işlər çıxa bilər. Bunları artıq növbəti dərslər eləyəcəyik. Daha dinamik hissələr, dalğalar yaratmaq və eyni zamanda kodla bunları idarə eləmək. Bugünlük bizim workshopumuz sona çatdı, ancaq birinci hissə sona çatdı. Gələn həftə eyni gündə, amma fərqli saatda yenidən sizinlə birlikdə olacaq. Ağa ikinci hissəni sizinlə bölüşməyə davam edəcək. Təşəkkür edirəm izlədiyiniz və vaxt ayırdığınız üçün. Çox sağ olun. Mən də hər kəsə təşəkkür edirəm. Kimin nə sualı olsa, mənə də yaza bilər, kommentdə də yaza bilər. Yəni, hər zaman cavablandırmağa hazıram. Sağ olun. Sağ olun.